Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talbovun istifasından sonra onun və övladlarının gələcək taleyinin necə olacağı ilə bağlı ortaya çıxmış suallar hələlik konkret cavablarını tapmayıb. Lakin mətbuata ayaq açan məlumatlar Talbovların qara günlərinin hələ qarşıda olduğuna ehtimal etməyə əsas yaradır. Naxçıvandan gələn xəbərlər Talıbovların malik olduğu səltənətin ayrı-ayrı elementləri barədə yazılar. Fotolar və video materiallardan görünən odur ki, cənab Sədr və onun övladlarının bu illər ərzində topladığı sərvətin miqdarı milyardlarla ölçülür. Seymur Talıbov ölkədən çıxışına imkan verilmədi. Talıbovların İsveçrə bankında hesabları aşkarlandı. Vasif Talıbovun övladlarının müğənnilərə bağışladığı malikənələrin fotosu yayıldı. Naxçıvanda taksi sürücülərinə 17 minlik avtomobillər 35 min manata satılıb. Talibovlara məxsus şirkətlər vasitəsilə külli miqdarda qara pullar yuyulub. Vasif Talibovun şirkətlərində maliyyə yoxlamaları aparılır və sayədə kimi başlıqlı xəbərlər hər halda Ali Məclisin sabiq sədrinin təkcə istifa ilə canını qurtara bilməyəcəyindən xəbər verir. Məlumatlı şəxslərin iddiasına görə, hələ ictimaiyyətə açıqlanmayan tükürpədici faktlar var ki, onlar da tədricən gün üzünə çıxarılacaq və nəticədə Talibovların dövlətə vurduğu zərərin miqdarı barədə daha aydın təsəvvürlər yaranacaq. Eyni zamanda Naxtəvan əhalisinin dövlətdən narazısalmasına xidmət edən davranışlar, eləcə də ağlasızmaz qadağalar barədə daha dəqiq və ətraflı məlumatların da çeşidlənəcəyi gözlənilir. Məlumatlara görə, Vasif Talıbovun övladları Azərbaycan mühəndislərinin bir çoxuna bahalı hədiyyələr verib, böyük ölçüdə qonorarlar ayırıblar. Onların sırasında Aygün Qazımova, Rəya Ayxan, Damla Nəfəs, Vəfa Şərifova və digərlərinin adı çəkilir. Talibov ləvən səxavətindən yararlanan türkiyəli müğənnilər də var, Demet Akalın. Hətta yenə və konkret olaraq Seymour Talibov tərəfindən böyük məbləğdə pul və bahalı hədiyyələrlə mükafatlandırılıblar. Məlumatlarda qeyd olunur ki, Talibovların xərlənmələri ən fərdə detalə qədər araşdırılır. Çox güman ki, müğənnilər də sorğu-suala çəkilərək nə qədər alımsız, harada və hansı şəkildə kimin suallarına cavab verməli olacaqlar.